Naftalan özünə məxsusluğu və dünyanın başqa bir yerində tapılmayan tərkibə malik olan nefti ilə məşhur olan şəhər. Azərbaycanın sağlamlıq turizminin mərkəzi hesab olunan Naftalanda yaradılan müasir şərait yerli vətəndaşlar kimi xaricilərin də burada malicəsi üçün geniş imkanlar açıb. Azərbaycanda sağlamlıq turizminin mərkəzi hesab olunan Naftalan şəhəri şəfa axtarışında olan minlərlə insanın müraciət etdiyi həmin o sehirli Naftalan neftinin vətənidir. Naftalanda çıxarılan neft görünüşcə adi sənaye nefti ilə oxşar olsa da 70-dən çox xəstəliyi müalicə etməyə imkan verir. Unikal kimyəvi tərkibə və şəfalıq xüsusiyyətlərə malikdir. Buna görə də Naftalana 1001 dərdə dərman tapmaq üçün gəlirlər. Rəvayətə görə Naftalan neftinin faydaları, müalicəvi olması, xəstə bir dəvənin bu yerlərdəki göllər sayəsində sağalması ilə üzə çıxıbdır. İlk dəfə yazılı olaraq isə Nizami Gəncəvinin əsərlərində Naftalan neftinin faydaları haqqında oxumuşuq. Naftalan neftindən əsasən sümük oynaq, əsəb, sinir, ginekoloji, uroloji və dəri xəstəliklərinin müalicəsində istifadə edilir. Eyni zamanda güclü iltihab, allergiya əleyhinə, ağrı kəsici təsirlərə malik olmaqla yanaşı digər effektiv funksiyaları da var. Odur ki, pasiyentlərə təyin edilən naftalan vannası olduqca müalicəvi əhəmiyyət daşıyır. Naftalan neftinə çox yaxşı malicə olunur dəri xəstəlikləri, xüsusən də psoriaz xəstəliyi, atopik dermatitlər, ixtiozlar və çoxlu dəri xəstəlikləri malicə olunur. Çox yaxşı effekt göstərir naftalan sinir, periferik sinir sisteminin xəstəliklərində. Radikulitlərdir, nevritlərdir, lumba işalgiyalardır, işalgiyalardır və s. Ürək damar sisteminə təsiri yaxşıdır. Biz nativ naftalanı, yəni yerdən çıxan naftalanı nativ şəkildə biz vannalar kimi, vanna malicəsi kimi istifadə edirik. Yəni naftalan yaxma şəkildə istifadə olunan deməli, palçıq malicəsi yox, məhz balneoloji terapiya sayılır. Yəni vanna malicəsi şəklində verilən ümumi balneoloji effektləri olan və spesifik effektləri olan balneoloji malicədir, vanna malicəsidir. Əlbəttə ki, naftalan vannaları digər vannalara baxanda bir qədər ağır prosedurdur. Ona görə ki, bu tərkibcə yağdır, yağlıdır, yağlı əsaslıdır, özürlüdür. Xüsusi çəkisi ağır olan bir maddədir. Naftalan sanatoriyalarında faydalı neft vannaları ilə yanaşı müalicəvi masaj otaqları, fizioterapiya, hovuz və gimnastika xidmətləri də var. Təmiz, xlorsuz suda həkimin nəzarəti ilə dartılma sümüklərdə, oynaqlarda olan problemləri aradan qaldırır. Burada məqsəd nədir? Kütləni azaldaraq, çəkini azaldaraq xəstələrə dartma veririk. Və tək dartma deyil, fizioterapiya dediyimiz, yəni fiziki bədən tərbiyəsi və təyin olunmuş proqramlarla bunlara xəstələrimizə idman veririk. Və bu hovuzda dartma, belə ki, onurğadan şikayətləri olan osteoxondroz, protruzi, qrija və bir çox əzələ ağrılarına burada biz köməkli dəyirik. Və bununla bərabər kompleks gedən manual terapiyamız var, əllə malicə, onurğa sütununun fizioloji vəziyyətindən qaytarmaq üçün əllə fizioloji təsir göstəririk. Naftalana səfər edən həm xarici, həm də yerli turistlərin əsas məqsədi neft vannası qəbul etməkdir. Onlar deyir ki, bura gəlməklə biz ömrümüzü uzadıb, sağlamlığımızı bərpa edirik. Mənim çox xoşuma gəlir. Mən ilk dəfə deyil bura gəlirəm. Artıq 4-cü dəfədir. Naftalan vannaları bizə çox kömək edir. Biz Naftalana ilk dəfədir gəlirik. Böyük kiçik oğlanlarımla birlikdə. Bizim çox xoşumuza gəldi. Xidmət səviyyəsi çox yüksəkdir. Biz razıyıq. Dünyanın hər yerindən gələn turistlərlə yanaşı, Azərbaycanın bütün bölgələrindən Naftalana gəlib, möcüzəvi neftdən faydalananlar az deyil.
Neft vannaları kabul edenler sağlamlıklarını bərpa edir, ağrılardan uzaq kalır, yenə də bu möcüzəvi müalicə üsulundan istifadəyə can atır. Azərbaycan Şəkir ağrımdan, Novosibirsk şəhərində yaşayıram. Novosibirsk şəhər soğuk şəhərdir, oynaqlarda ağrılar var idi. İkinci dəfədir burada olan, birinci dəfə oldu. Çox yaxşı təsir elədi, çalışacağım hələ üçüncü dəfədə olan. Mən Naftalan istirahət zonasında artıq birinci il deyil, 5-6 sezon dalbadala hər il gəlirəm. Yaxşı bizə prosedurlar verirlər, sağaldılar bizi, yaxşı yedizdirirlər gözəl tamlarla. Hazırda Naftalanda 16 sanatoriya fəaliyyət göstərir. Onların içərisində 5 ulduza layiq görülən otellər də var. Gələn turistlərin sayı isə ildən ilə artır. İlk yerləri MDB ölkələrindən olan vətəndaşlar tutur. Avropadan gələnlərin sayında da ciddi artım var. Ötən il Naftalana 35 mindən çox turist gəlib. Onların da 7 minə yaxını 42 ölkədən olanlardır. Cənab Prezidentin də vurğuladığı kimi Naftalan beynəlxalq turizm mərkəzinə çevrilib. Ötən il Naftalanda ilk dəfə olaraq beynəlxalq elmi praktik konferans keçirildi. Və bu konferansa təkcə ölkə daxili qonaqlar deyir, hətta 6 xarici ölkədən qonaqlar dəvət olunmuşdu. Turizm sahəsində mütəxəssislər, həmçinin şəhər merləri bizim konferansa dəvətli idilər. Naftalan neftinə ilk dəfə olaraq Naftalan şəhər icra hakimiyyətinin təşəbbüsü ilə Azərbaycan Standartlaşma İnstitutu tərəfindən dövlət standartı alınmışdır. Naftalan nefti nativ dövlət standartı qəbul edilmişdir. Naftalan həm də təmiz havası, mülayim, günəşli iqlimi ilə seçilir. Odur ki, müalicə üçün bu şəhərə gələnlər dəyərli varlıq olan sağlamlıqlarını bərpa edərək geri qayıdırlar. Nərgiz Əhmədqızı, Elçin Rəhimoğlu, Naftalan.